qış fəslindən sonra Azərbaycanın Qarabağ regionunda sülh məramları müvəqqəti nəzarət zonasındakı ermənilər yenidən mühəndis işlərinə start veriblər. Belə ki, mayın 3-də erməni yaraqlıların Xocavənd istiqamətində uzun müddətli atəş mövqeləri qurduğu müşahidə olunub. Üstəlik bu hadisə sülh məramlarının gözləri qarşısında baş verib. Öz vəzifə öhdəliklərinin tələblərini yerinə yetirməyən sülh məramlılar sözü gedən təxribatın qarşısını almayıblar. Videodan aydın şəkildə görünür ki, sülh məramlara məxsus direkli transportyor da ərazidədir. Lakin sülh məramlılar heç bir şəkildə ermənilərin qanunsuz əməllərinə müdaxilə etməyiblər. Əksinə öz iştirakları ilə onlar üçün örtük rolunu oynayıblar.